Mehriban xanım, bizim əldə etdiyimiz məlumata görə siz Talk TV-nin rəhbərliyindən uzaqlaşdırılmışsınız və bu qərarın verilməsində birbaşa səbəbkar AXCP sədri Razi Nurullayev olub. Bu barədə nə deyə bilərsiniz? Bu barədə mən artıq mətbuat konfransında keçirmişəm, yəni bu barədə. Bəli, ayın 12-si bizim şəhidlərlə bağlı, aprel şəhidi Əzaman İslamovla bağlı filmimizin təqdimatı oldu. Onu da qeyd edim ki, həmin təqdimatda məlumatlı olduqları halda partiya üzvlərindən heç kəs iştirak etmədi. Ayın 13-ü qeydli tədbirində ekspert qismində Sumqayıtda iştirak etdiyim üçün ofisdə olmamışam. Ayın 14-ü ofisə gələndə bizim Talk TV-nin daxili müzakirə qrupunda Razi bəyin Cumhuriyyət və Talk TV-nin rəhbərliyinin Vüsal Qarayevə həvalə edildiyini söylədi və Mehriban xanıma təşəkkür edərək siyasi fəaliyyətini davam etdirməsini arzuladım. Əvvəla onu qeyd edeyim ki, Razi bəyin məni işdə götürmək və ya işdən çıxarmaq səlahiyyəti yoxdur. Çünki TV-nin təsisçisi xanımdır və mənim xanımla rəsmi müqaviləm var. Əgər bu müqavilə pozulardısa, hər iki tərəfin iştirakı ilə pozulmalı idi. Bir tərəfli müqavilənin pozulması halları da o zaman baş verə bilərdi ki, bir aya öncədən xəbərdarlıq olmalıdır. Düzdür, indi ola bilər ki, onlar köhnə tarixlə belə bir xəbərdarlığı yaza bilərlər və kimlərəsə qoldu çəkdirə bilərlər. Amma mənim əlimdə olan fakt odur ki, həmin günə verilmiş qərardır. O fakt mənim əlimdədir və yenə də deyirəm, Razi bəyin buna ixtiyarı yox idi. Və insanlıq naminə gəldikdə, mən orada uzun müddət işləmişəm, o partiyanın siyasi fəaliyyətində az rol göstərməmişəm, yəni müəyyən fəaliyyətim var və onların bugün mənə qarşı atdığı addımlar çox mənfi dəyərləndirirəm. Mən konfrans keçirtmişdim, mətbuat konfransına yazdığım elana görə şəhid ailələri orada iştirak edirdilər, bütün şəhid anaları iştirak edirdi və şəhid analarının orada iştirakı partiyadakıların böyük canfəşanlığına səbəb oldu ki, görə mən bu anaları burada iştirakçı kimi bu məsələyə cəlb etmişəm. Yəni, mən hamıya demək istəyirəm ki, mən heç kimi cəlb etməmişəm. Yəni, analar hər birinin onlardan soruşa bilərlər ki, necə olub hadisələr. Və bir də sonuçda, sonra onlar sosial şəbəkələrdə yazılarının altında öz adları ilə yox, saxta profillərlə yazılara başlayıblar yazmağa. Yəni, və onlar da onu da bilsinlər ki, mən bu işin dalınca sona qədər gedəcəm, məhkəməyə qədər gedib öz hüquqlarımı qoruyacağım. Mehriban xanım, buyurun. Razi Nurullayev bilir ki, müxalif partiyadır, iqtidarla bir tərəfdə mübarizə aparır, eyni zamanda da eyni adı daşıdığı Əli Kərimli sədrlik etdiyi AXCP partiyası bir tərəfdən. Yəni, belə bir həssas məqamda nəyə ehtiyac vardır ki, öz belə deyək, partiya yoldaşını, yəni ki, onun dəstək verən bir insanı özündən uzaqlaşdırsın? Yəni, ola bilərmi ki, qıraq təsirlər olsun, ya sizin mənfi bir addımınız olub partiyaya qarşı? Mən partiyaya qarşı mənfi addım, yəni hər şey göz qabağındadır. Əməllərim, etdiklərim göz qabağındadır. Mənfilik ümumiyyətlə mən həyatda sevmirəm kiməsə qarşı və nəyəsə qarşı, o cümlədən olduğum təşkilata qarşı bu ola bilməz. Əgər səbəb heç bir səbəb göstərilmədi. Səbəb göstərilmədiyinə görə də mənim iddiam ondan ibarət oldu ki, yəqin ki, bu şəhid ailələrindən işləməyimlə bağlıdır. Bəs belə deyək, məsələn, hüquqi cəhətdən əgər tənzimlənərsə, siz məhkəməyə verib təzminat istəyərsiniz, məsələn, sizi səbəbsiz yerə, yəni sizin işgör nüfuzunuza bəlkə də bir mənfi təsir göstərə bilərdi, hər halda sizi işdən uzaqlaşdırılmaq, yəni o baxımdan deyirəm. Bəli, bəli, əgər mənə səbəb göstərilməsə, yenə də deyirəm, səbəb göstərilməsə, mən mütləq təzminatla bağlı məhkəməyə müraciət edəcəm və bir də onu demək istəyirəm ki, onlar demək, müxtəlif saytlardan məndən müsahibə alırlar, onlar məndən aldıqları müsahibə qarşı tərəfdən də o müsahibəyə kimisə cəlb etmək istədikdə onların normal bir nümayəndəsi olmur ki, arqumentlə onun qabağına çıxsın. Hansısa bir yaranmış şöbə rəisini onun mənimlə qarşı-qarşıya qoyurlar. Baxın, nə dərəcədə gülüncdür. Təşəkkür edirik. Buyurun.